Artıq hamı hər şey yaxşı başa düşür. Elə ermənilər də. Daha doğrusu, erməni xalqı da. Zaman ötüb keçəcək, Ermənistandakı süni və üzəvari birlik anturajı da yox olacaq. O zaman başqa proseslər başlayacaq. İndi bizə sadəcə bunu gözləməyə qalır. Azərbaycan öz yolu ilə gedir. Bu bir müstəqil, öz hədəfi olan karvanın yoludur. Prezident İlham Əliyevin istər Amerikalı iş adamları ilə görüşü, istərsə də İslam Əməkdaşlıq Təşkilatının samitindəki iştirakı onun dövlət üçün seçdiyi yolun növbəti stansiyalarıdır. Son hadisələr göstərdi ki, bütün dövlətlər güclü və etibarlı tərəfdaşlarla işləməyi seçir. Ermənistanda yandırılan Rusiya bayrağını isə həm də yandırılmağa başlanan körpülər üçün ilk fitil sayaq. Belə bir vaxtda cəmiyyətdə şəxsə mənim gözləmədiyim və bu gün də heyrətimə səbəb olan bir iki xırdalığa diqqətinizi çəkmək istəyirəm. Necə deyərlər, yenə də həmin dalğa, yenə də həmin koordinat. Yenə də Rusiya kanallarına lənət dolu yanaşmalar. Rusiya kanallarının Azərbaycan ərazisində yayımının dayandırılması tələbləri. Niyə balam? Axı kim demişdi ki, Rusiya kanalları bu hadisələr zamanı Ermənistanın yox, Azərbaycanın yanında olacaqlar? Rusiya kütləvi informasiya vasitələri nə vaxt Azərbaycana tərəf çıxış ediblər ki? Həmişə qarşı olublar da. Burada təəccüblü nə var axı? Gəlin özümüzü ermənilərə oxşatmayaq. Onlar 90-cı illərdə ilişib qalıblar. Sanki onlara 99-cu ildən sonra 90-10-cu il qədəm qoyub. Qoyun burada da qalsınlar. Biz niyə onların yanına 30 il əvvələ qayıdırıq? Bir dəfəlik başa düşməliyik ki, dünya artıq parçalanıb. Hər kəs bilir ki, kimin yanında olmalıdır. Hər öz yerini tutub və çalışır ki, tutduğu yer biraz da geniş olsun. İnciyirik ki, Rusiya kütləvi informasiya vasitələrində ermənilər çoxdur. Bəs bizim İradə Zeynalova Rusiya televiziyasında çalışmır. Niyə bilir bu yazıq? Milli məsələyə çatanda ancaq balanslı mövqe tutmağa çalışır və o da bir qayda olaraq alınmır. Ermənistanın Rusiyadan küsmək haqqı var. Çünki Rusiya erməniləri pis vəziyyətdə qoyub. Ermənistanın Rusiyadakı səfirliyinin qarşısındakı böyük etiraz hərəkatı məgər bizə heç nə demir? Bu dövlət bütün kartlarını açmadı ki, bizə Rusiyanın rəsmi dairələrinin mövqeyi vacib idi və bu mövqeyi də gördük. Bunun artıq heç lazım da deyil. Bəlkə hələ bir Ermənistandan da küsək. Sizə bir sirr açım. Heç bilirsiniz onlar Azərbaycan haqqında nələr danışırlar? Yaxşı ki, erməni dilini başa düşmürsünüz. Yoxsa televizorlarınızı pəncərədən bayraq vızıldadardınız. Özü də Rusiya kanalları açıq yayımda da yoxdur. Siz onu paketlə abunə olarkən əldə edirsiniz. Xoşunuza gəlmir, abunə olmayın da. Doktor buyurub. Gəlin, müttəfiq və tərəfdaşlarımızı qarışdırmayaq. Heç ağlınıza gələ bilər ki, Azərbaycan əleyhinə Türkiyə mediası nəsə yaysın. Heç mümkün də deyil axı. Ona görə ki, Türk xalqının mövqeyini Azərbaycana qarşı dəyişdirə bilməzlər. Rusiyada bizə Rusiya rəhbərliyinin mövqeyi vacibdir, Türkiyədə isə Türk xalqının da. Ermənistan və Rusiya münasibətləri ilə Türkiyə-Azərbaycan münasibətləri arasında paralel aparmaq istəməzdim. Ona görə ki, Ermənistan Rusiyanın qarşısında öz müstəqilliyini tam unudur və hətta ondan ermənilərin yerinə vuruşmağı da tələb edir. Bu baş verməyəndə isə küsür, bayraq yandırır. Türkiyə isə Azərbaycana tam hüquqlu müstəqil dövlət həmkarı kimi yanaşır. Düzdür, burada da bəzən elə dövlət təcrübələri tapılır ki, reallığa pişik balasını istədiyindən yer anlayışıyla yanaşır. Amma biz nə pişiyik, nə də bala. Məsələn, bizim Başbuğa böyük hörmətimiz var və onun hər bir arzusunu da başa düşürük. Amma onun emosiyalar dalğasında Azərbaycan və Türkiyəni vahid dövlət kimi görmək arzusu ortaya çıxanda xatırlatmamaq olmur ki, əziz qardaş və böyük dost. Fikir verirsinizsə, mən əziz dost və böyük qardaş demədim. Deməli, bizə böyük qardaş lazım deyil. Düstur dəyişilməməlidir. Bir millət, iki dövlət. İki müstəqil dövlət. Biz bu müstəqiliyi o qədər gözləmişik ki, bu yolda o qədər qanlar, o qədər canlar qoymuşuq ki, müstəqil dövlət elə dəyərdi ki, onu necə deyərlər, heç qardaş qardaşa da verməz. Görürsünüz, biz hansısa siyasətçinin, kifayət qədər nüfuzlu dövlət xadiminin də üzərinə gedə bilirik. Ermənistanla da Azərbaycanın fərqi budur. Onlar Rusiyadan ona görə küsürlər ki, Rusiya Ermənistanın müstəqilliyinə müdaxilə etməyib. Rusiyadan ona görə küsürlər ki, Moskva İrəvanı bir küçəsi, bir prospekti belə saymayıb. Ona görə də həmin hadisələr zamanı öz prezidentlərinin iqamətgahı qarşısına yox, Rusiyanın İrəvandakı səfirliyi qarşısına yığışdılar. Çünki əsl prezident iqamətgahı Rusiyanın bu ölkədəki səfirliyinin binası idi. Azərbaycan isə ən yaxın dostundan və qardaşından, Türkiyədən belə inciyə bilər. Əgər onun dövlət müstəqili ətrafında ehtiyatsız bir kəlmə varsa.